geweigert, Fröschen. Du weißt, mit Felder. Satraligat, Fröschen. Sen sinə şədam naşarı var. Rom tadını da mal tosarını da gəldi şəhs. İnfantı damla ilə mayın sabı yıqal ya da. Şəhəm İspantı mamat o de. Uğur şey kandı ama gram. Arşerim içini ye. Peşerim içini ye. İspantı mayın sinə gəldi. Makamsta zayıf etskidet. Asya. Tuf biri ki taket muhtsat. Aburla uğradı bici ya. Nugeşin ya. Ben hepsi muşa olsun. Vegan mugi gizemli.